Mayın 9-dan 16-sına dək ölkə ərazisində ictimai nəqliyyat işləməyəcək. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Mövzu haqqında sual və fikirlərinizi rəylər qismində bildirə bilərsiniz. Ölkə ərazisində 9 may saat 00:00-dan 16 may saat 06:00-a dək ictimai nəqliyyatın fəaliyyəti dayandırılacaq. Bu barədə məlumat Nazirlər Kabinetinin qərarında bildirilib. Qeyd edilib ki, Azərbaycan Respublikasının ərazisində iş və istirahat günlərinin ardıcıllığını təmin etmək məqsədi ilə 2021-ci ilin 11 və 12 may iş günləri müvafiq 8 may və 16 may istirahat günlərinin yerli dəyişdirilib. Bununla da Ramazan bayramı günləri də daxil olmaqla mayın 9-dan 15-nə dək qeyri-iş günləri olacaq. İş günü mayın 16-dan başlayacaq.